icra başçısı vəzifəsindən azad edildi. Prezident İlham Əliyev, Arif Qasımovun Bakı şəhərin Nizami rayon icra hakimiyyətinin başçısı vəzifəsindən azad edilməsi haqqında sərəncam imzalayıb. Sərəncamla Arif Adiloğlu Qasımov Bakı şəhərin Nizami rayon icra hakimiyyətinin başçısı vəzifəsindən azad edilib. Qeyd edək ki, Arif Qasımov 2015-ci ildən Bakı şəhəri Nizami rayon icra hakimiyyətinin başçısı idi. O, daha əvvəl 2011-2015-ci illərdə isə Siyəzən rayon icra hakimiyyətinin başçısı vəzifələrində çalışıb.